Çıkar. Solunu göster. Göster. Artık sayını hesabını bitirdiğimiz Garanohur seferi. 15. ve 20. defa çıkırıq. Go! Dağın arkasından geldik. Nasıl gelmiş yukarı geldi. Sonra ne sert karar derece. Sen zannediyorsun, çıktın oradan tullandın. Ayağım sürüşüyor. Ne kadar, dünya Avrupa şampiyonu. Osman iki tane mehlə şampiyonu olup, 21 çoğudan. Ben değilim. Zeki, sen hele yok da. Ben Osman yaşlı olanda çıkırdım hele yerler ama şimdi bela ağaclardım benim için. Nasıl yıkılarsan ha. O, topuğun çok büçülür. Esneyliği lazım. Hele sürüşüyen daha yakında. Burda. Şimdi dişinle tutursan göbeleğden. Valla bu boy var. Ben çıkacağım orada ilişip kalacağım. Ben de çıkacağım. Oy da o göbeleğe ne diye inanırsan o kadar. Nasıl tala gidersen yavaş. Aç mı? Gel ne daha vakti dedi. Geç. Ele bir sözdü ki, ele bir şeydi ki, bunun için Alman dilinde söz yoktu. Ama başka tarafta. Bir şu bıyıklı arkadaş olsun.
10 yıldır lise 1'den. Aha, ne paket? Deyəsən paketi var aslında. Deyə orada da sonunda da açın da. Çökün məsələ. Hardan bizdə var işte yeməyi qoymağa deyə bir mikrovalnovka. Mobillər də deyir ki, zəhmət olmasa mən gündə qoy. Zəhmət olmasa mən gündə qoy. Mən lazım, ona bax. Uşaqlar, çay, girək çimək də uşaqlar. Mən çimmək istəyirəm. Ocağa bax görək, gördü götür. Bu kimindir? Rainbow mutlaka var. Bunu götür ye. Al. Ben koyacağım, sen götür. Yemedin mi sen? Yok, ben götür. Sana deyərəm nə var? Bilirsən bu insan bax bir dən gözəllənir. Orası mı lazımdır uşaqlar? Ora. Oğul istəyirəm bağada çıxsın. O qırıla bilər ama. Yox, qırılmaz qardaş. Dəqiqə, onu heç balta ilə qırmam. Yay olsa çıxmaq olar. İndi biraz su. Nəmliyi çoxdur. Asil, biraz düşsən əlimizi atarıq ayaq bunun altına. Sallan elə. Gəl. Bunu mənim bağdaşla vurub saldı. Ay gülüm, ne pomuz alacağım. İsteyirəm, yaxşı qalır istəyirəm. Bir yerdən bir. Onu zamanı. Çöbələyə də nə qoydu? Koala kimi, koala. Hadi bırak. Hadi düşmem sen. Yo! Tamam, çek. Ay, ne oldu sana? Git, git. Ay, başarı. Lanet gelsin. Öyle bir Borussia Dortmund oyunundasın. Dolu, dolu. Eşt. Göster, elve tut, elve düşsün. Aa, dolu. Doluya düştü. Dadlıdır. Baxın, baxın, qar deyilə bil, qar deyilə bil. Döyür məni. Kam, kam. Qar deyil mi? Doludur, göstər. Göstər. Doludur, dolu. Qar kimi dolu yağır. Vay,
Bəlkə sən gətir. Hədə. Əlim yanır. Bax, şəlalədir. Çox qar yağır. Tarixə keçəcəyik. Tarixə gələcək. Azər. Tez elə, curlaşır çay. Bu nətir, bu nətir? Əlindən tut ötür. Ey! Əlindən. Sən dayından qal, elə yox, elə yox. Elə yox. Əlindən tut, cəzə cəzə keçsin. Ver o birisinə, keç. Go, go! Məncə yeməyi də tutmaz. Aha! Oh!